Azərbaycan Prezidenti İlham Əliyev Əhməd Əhmədzadəni vəzifəsindən azad edib. Dövlət başçısının bununla bağlı imzaladığı sərəncama əsasən, Əhməd Cümaoğlu Əhmədzadə Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Qeyd edək ki, 76 yaşlı Əhməd Əhmədzadə 2006-cı ildən sözü gedən qurumun sədri vəzifəsini icra edirdi. O, Zaqataların icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadənin qardaşıdır.